YouTube kanalımıza abone olun. Oktyabrın 29'u saat 01.00 radelerinde Göyçay şehri arazisinde piyadanın ölümüyle neticelenen yolu nəqliyyat hadisesi baş verib. Daxil İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupundan verilən məlumata görə Göyçay rayonu sakini Nəriman Əmrahov idarə etdiyi Opel markalı avtomobillə yolu keçən piyada Abdullah Məmmədovu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilən Məmmədov orada ölüb. Faktla bağlı Göyçay rayon polis şöbəsində araşdırma aparılır.